Gönülsüz güzel olup laf su sonası kimi. Ruhunun güzelliği bu zerifliğe, bu inceliğe bir şahanelik de katıl. Tefekkürü, düşüncesi, ünsiyeti, mağrurluğu, mertliğiyle de onu ehat edenleri heyretlendirip. Çox cazibədar, gözəl bir xanım olması hamının diqqət mərkəzində idi. Çox gözəl idi Ayda xanım. Onun yerişi, duruşu, onun nitqi, onun danışmaq tərzi, onun səsinin tembri. Ayda xanım həqiqətən Azərbaycanın ən ləyaqətli qızlarından biri idi. Ən ləyaqətli deyirəm. Öz ləyaqətlə bərabər təvəzzükarlıq, alicənablıq, gözəllik də onda idi. Nəinki gözəl idi, belə çox mehriban bir çöhrəsi var idi. Çox gözəl intonasiya ilə danışığı var idi. Çox qəribə, gözəl gülüşü var idi. Yəni, hətta güləndə onun gözlərindən elə bil mənə elə gəlirdi ki, qığılcımlar çıxırdı. O qədər maraqlı bir siması var idi. İllər keçəcək, nəsillər dəyişəcək. O zamanın, vaxtın yaddaşında bax belə də qalacaq. Belə də anılacaq. Çünki bu yaddaşı özü yaradıb. Təkcə zahiri gözəlliyi ilə yox. Allahın böyük səxavətlə ona bəxş etdiyi parlaq gözəlliyi elə parlaq əməlləri ilə də zənginləşdirib. Bugün o gözəllik susur. Sanki donmuş musiqidir. Əməlləri isə danışır. Dünya durduqca da danışacaq. Özündən, sözündən, şərşünaslıq elmində qalan izindən, insanlığından. 52 il yaşanan kamil həyat onun tarixin yaddaşında qalmasına bəs elədi. XX əsrin tanınmış ziyalılarından biri, görkəmli şərqşünas alim, ədəbiyyatşünas, tərcüməçi, ictimai xadim, filologiya elmləri doktoru professor Ayda İmanquliyeva. Bakıda ziyalı ailəsində doğulub. Atası tanınmış jurnalist, pedaqoq, çağdaş jurnalistlərin qayğıkeş müəllimi, əməkdar elm xadimi Nəsir İmanquliyev, anası Şamaxıda əsilzadə nəslindən olan Gövhər İmanquliyeva Sultanzadə idi. Qanla, genlə gələn ziyalılıq, kübarlıq onu ömrü boyu izləmişdi.
məşhur məktəbdə, Bakıdakı 132 saylı orta məktəbdə təhsil alıb Ayda İmanquliyeva. Əla qiymətlərlə oxuyub, təhsilini qızıl midanla başa vurub. Məktəb öz məzunlarını unutmur. Onları yeni nəslə sevə-sevə tanıdır. Bu məktəbdə indi Ayda xanımın tələbələrlə dərs deyir. Əziz uşaqlar, insan həyatında ən müqəddəs insan müəllimdir və hər birimizin ən sevimli müəllimi olub. Mənim də həyatımda mənim sevdiyim gözəl bir müəlliməm olub, Ayda İmanquliyeva. O, mənə öz fənnimi sevməyi öyrətmişdi. Mən də sizə bu fənni dərindən öyrənməyi, ərəb dilinin gözəlliklərini öyrənməyi tövsiyə edirəm. Məktəbdəki bu muzey də Ayda xanımın ömrünə parlaq işıq salır. O, ali təhsil üçün universitetin Şərqşünas fakültəsini seçir. Yeni açılmış ərəb bölməsinin ilk tələbələrindən biri olur. Bu seçim onun sabah qətiyyətlə addımlayacağı yolu da müəyyənləşdirir. Bu yolun sonunda adını tarixə ilk müsəlman Şərqşünas alim qadın, ilk qadın ərəbşünas, yeni ərəb ədəbiyyatının ən nüfuzlu tədqiqatçısı kimi yazacaq bir alim. Azərbaycanda Ərəb Ədəbiyyatşünaslığı Məktəbinin yaradıcısı, Ərəb Ədəbiyyatı üzrə ilk elmlər doktoru, ilk professor qadın vardı. Universiteti fərqlənmə diplomu ilə bitirən gənc Ayda, Moskvada Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun Ərəb Filologiyası üzrə aspiranturasına daxil olur. Davamlı çalışmaları onu nəinki Azərbaycan, hətta keçmiş SSR-də yeni Ərəb Ədəbiyyatı kursunun əsas yaradıcılarından biri kimi tanıdır. 20-dən artıq ölkəni təmsil edən yeni Ərəb Ədəbiyyatını fundamental şəkildə araşdırmaq və təqdim etmək ona nəsib olur. Gənc alim 1966-cı ildə Qələmlər Birliyi və Mixail Nuaymənin yaradıcılığında rolu mövzusunda namizədlik dissertasiyası müdafiə edir. Sovetlər Birliyində Ayda qədər o problemi dərindən bilən, o problemi dərindən öyrənən ikinci bir şəxs yox idi. Və ona görə də bu gündə biz qərb-şərq mədəni əlaqələri, qərb-şərq dəyərləri dedikdə birinci növbədə Aidanın adı yada düşür. Ümumiyyətlə, ərəb ədəbiyyatı ilə, tarixi ilə məşğul olmaq, fəlsəfəsi ilə məşğul olmaq o qədər də asan deyil. Yəni, bizim üçün asan deyil. Çünki bu tamam başqa bir yeni bir dünyadır, yeni bir aləmdir, yeni mənbələrdir. Bir var, məsələn, öz dilində olan ədəbi əsərləri araşdırasan, öyrənəsən. Bir də var ki, tamamilə başqa bir dildə, başqa bir mühitdə yazılan əsərləri araşdırasan və ondan nəticə çıxarasan. Və bu həddindən artıq çətindir. Deməli, Ayda ərəb dilini elə bir səviyyədə bilməli idi ki, ərəbin özündən də yaxşı bilməli idi ki, o hər hansı bir ədəbi əsəri o təhlil eləyə bilsin. Bu ədəbi əlaqələr də elə məsələdir ki, əgər rus ədəbiyyatının, ərəb ədəbiyyatının təsirindən danışırsa, gərək mütləq rus ədəbiyyatını təhmil bilsin,
araşdırsın, öyrənsin, onun hansı istiqamətdə təsirini müəyyənləşdirsin, təhlil etsin. Əgər Qərbi Avropa İngiliz ədəbiyyatının təsirindən Ərəb ədəbiyyatına danı yazılırsa, yenə də İngiliz ədəbiyyatını və hamısında orijinalda oxumaq bu asan məsələ deyil. Daha sonra Amerika ədəbiyyatının yeni Ərəb ədəbiyyatına təsirindən yazırdı Aidə xanım. Bu da öz növbəsində əlbəttə ki, mürəkkəb, çox böyük, qalın, o qalaq-qalaq kitabları oxumaq lazım idi öz də o dillərdə, orijinalın dilində. Və Aidə xanım bu doktorluq üzərində işləyəndə artıq mənim gözümün qabağında idi bütün o proses. Mən görürdüm ki, nə qədər böyük enerji sərf eləyir, nə qədər böyük vaxt sərf eləyir Aidə xanım. Bittə-bittə bütün məlumatları yığır böyük həvəslə, böyük maraqla. Aidə İmanquliyevanın ən böyük xidməti məhcər ədəbiyyatını bir toplu kimi araşdırması, yeni ərəb ədəbiyyatı kursunu yaratması idi. Bu isə müasir ərəb ədəbiyyatının dünya ədəbi prosesinə qoşulması demək idi. O, bu işi böyük cəsarətlə, böyük səbirlə görüb. Gərgin zəhməti, özünə tələbkarlığı, zəngin mütaliəsi, Rus və Avropa ədəbiyyatına dərindən bələdliyi, nəzəri bilikləri, analitik təfəkkürü, bir neçə şərq və qərb dilini mükəmməl bilməsi, ən əsası məsuliyyəti ilə buna nail olub. Mixail Nuaymə və Qələmlər Birliyi, Cübran Xəlil Cübran, Yeni Ərəb Ədəbiyyatının Karifeyləri adlı samballı monografiyaları, 70-dən çox elmi məqaləsi, tərcümələri, alimin dəyərini itirməyən zəngin elmi xəzinəsidir. Mixail Nuaymanı Aida öyrənəndə o onun ümumiyyətlə təkcə o ərəb idi. Mixail Nuaymə. Lakin o elə həyat onu elə gətirdi ki, o Amerikaya köçmüşdü və özü şərq insanı və qərb mühitinə düşmüşdü və birlikdə bu qərb mühitinə düşən insanın o şərq düşüncələri ilə qərb düşüncələrinin birlikdə bunların qovuşması və bunlardan yaranan yeni bir düşüncə tərzi. Bu Aidənin əsərlərinin əsas leitmotivi olmuşdu. Mənim çox yaxşı yadımdadır, onun sevə-sevə təhlil elədiyi, yaradıcılığını öyrəndiyi Mixail Nuaymanın yubileyi idi. Yubileyi idi və o yubileyə Azərbaycandan o vaxtda akademik Cəmil Quliyev getməli idi və o Aidə xanımın kitablarını götürdü, Mixail Nuaymanın haqqında kitablarını götürdü. Özü ilə apardı və qayıdanda mənim yadımda da Aidə xanım mənə danışdı ki, o dəvət elədi Aidə xanımı, danışdı ki, Mixail Nuaymə çox məmnun oldu, kitabın rezüməsi ilə, xülasəsi ilə tanış oldu qısa. Çox məmnun oldu, böyük təşəkkürünü bildirdi və öz bağçasından Aidə xanıma gül çələngi göndərmişdi. Həmən o gül çələngi Aidə xanım üçün dünyalara bərabər idi. Əcnəbi həmkarları deyirdi ki, Aidə xanım bu sahədə misilsiz mütəxəssis idi. Keçmiş Sovet İttifaqında ən yaxşı alimlərdən biri, bəlkə də birincisi idi. Həmkarlarının fikrincə, o özünə qarşı çox tələbkar idi. Əsərlərində
özünə son dərəcə yaxın məsələlər ortaya atırdı. Bu mənada Ayda xanımın apponitləri yox idi. Çünki o, məşğul olduğu mövzunun ən görkəmli mütəxəssisi idi. Akademiyanın şaşınaslıq institutu ilə bağlı olub. Moskvada aspirantoranı bitirəndən həyatının sonuna deyək burada çalışıb. Kiçik elmi işçidən baş elmi işçi, ərəb filologiyası şöbəsinin müdürü, elmi işlər üzrə direktor mavini, direktor vəzifəsinə deyək yüksəlib. Bu elm ocağının ilk qadın direktoru olub. Bizdə yeganə şöbə idi ərəb filologiyası şöbəsi, yəni ərəb filologiyası ilə məşğul olan yeganə şöbə idi. Və bu şöbənin Aidanın olduğu müddətdə, yəni şöbə müdürü olduğu müddətdə neçə işçisi namizədlik dissertasiyasına müdafiə elədi. Onun özünün tələbələri bugün artıq elmlər doktorudur. Hətta akademiyanın akademiki olan tələbəsi də var. Məsələn, mən nə yazırdım, həmişə mənim başımda fikir vardı ki, bunu Ayda xanım oxuyacaq, bu gəlir, mən çox bunu diqqətlə işləyim, yaxşı hazırlayım ki, görək Ayda xanım bu işimə nə deyir, bu məqaləmə nə deyir. Müzakirələr keçiriləndə, aparıcı söz əlbəttə ki, Ayda xanıma məxsus idi. O deyirdisə, yaxşıdır, iş keçirdi, deyirdisə, yox, hələ bu müəyyən burada məsələlər yenidən işlənməlidir, əlavələr olmalıdır. Belə də olurdu. Ayda İmanquliyevanın tərcüməçi kimi də diqqət çəkən uğurları vardı. O, şərşünaslıq elminə böyük töhfələr verdi. Amma uğurları nə qədər çox olsa da, sadəliyini, nəcibliyini, təmənnasız xeyirxahlığını hər zaman qorudu. Onun insanlığı elminin də fövqündə idi. O, kübar, insanlar arasında heç bir fərq qoymayan, insanı qiymətləndirməyi bacaran ülvi bir qadın idi. Bu da onu tanıyanların yaddaşıdır. Ayda özü çox sadə, çox sadə idi. Çox, bilirsiniz, bəlkə də o insanın böyüklüyündən, mən onun o aliliyindən deyim, aliliyindən doğan sadəlik idi. O sadəlik, məsələn, Ayda, məsələn, o özü necə idisə, onun zahiri ilə batini bir-birini tamamlayırdı. Yəni, o zahirində əgər, məsələn, tutaq ki, özünü necə göstərirsə, batinindən, o batinindən gələn bir, o necə deyərlər, bir iş idi ki, bu həmin o özün olduğu kimi. Yəni, Ayda necə var idisə, olduğu kimi də həmişə görünürdü. Bu çox böyük şeydir, bu adi şey deyil. Yəni, insan ucaldıqca, daha çox bəhrələr verdikcə, bununla yanaşı həmçinin özünü saxlayasan, özünün varlığını, özünün o aliliyini, bax, onu qoruyub saxlayasan, insanlıq xüsusiyyətlərini saxlayasan. Əlbəttə ki, mənim böyük müəllimlərim olubdur, çox böyük. Və mən onlardan çox şey öyrənmişəm, o cümlədən də Ayda xanımdan. Əlbəttə ki, mən həyat dərsini Ayda xanımdan öyrənmişəm, elmi işi necə aparmaq, onu Ayda xanımdan öyrənmişəm, rəhbərlik necə eləmək, kollektivə Ayda xanımdan öyrənmişəm. Mən çox şey onlardan əxz eləmişəm öz müəllimlərimdən. Bəlkə mənim bəxtim gətiribdir ki, mən elə o insanlarla ünsiyyətdə olmuşam, onların tələbəsi olmuşam, onlardan çox şeyləri öyrənmişəm.
Nəsir müəllim 4-cü mərtəbədə işləyirdi. Nəşriyyat evinin Bakı qəzeti bıraxırdı onda. Bakı bu Baku qəzetləri, iki qəzet. Axşamlar hamı növbəyə dururdu ki, qəzetlər alsın, oxusunlar. Nəsir müəllim çox böyük insan idi, çox sədaqətli adam idi və çox da sadə adam idi. Mən də 9-cu mərtəbədə idi, ədəbiyyat qəzeti, ədəbiyyat və incəsənət qəzeti. Orada işləyirdi. Burada gördüm, Ayda xanım gəldi, mən evdən, ailədən tanıyıram. Ayda xanım, bəni aşk gəlirsiniz, deyil, məqələ getmişim. Dedim, göndərəydiniz Nəsir müəllim orada uşaqlardan birindən göndərəldi mənə, mən... Yox, bəlkə bir qeydiniz oldu. İndi bana deyir ki, bəlkə qeydiniz oldu kızım. Deməli bu, ən yeni Ərəb ədəbiyyatının, məhşər ədəbiyyatının belə bir yeni cərəyandı. Onun ən görkəmli məndələri haqqında monoqrafi yazdım. İndi ona məqələ verim açalım. Mən nə qeyd deyəcəkdim ona? Onun mədəniyyətini deyirəm. Onun uğurlarında sözə, ədəbiyyata bağlı ailələrinin də böyük rolu olub. Nəsir İmanquliyevin ailəsində böyüyən Ayda xanım, əsərləri ilə böyük oxucu ordusunun zövqünü oxşayan gözəl yazıcı, əsl müəllim Mircəlal Paşayevin ocağına gəlin köçmüşdü. Bu ailələrin müqəddəsliyindən danışan şair Nəriman Həsənzadə, Mircəlalın oğlu Ariflə Ayda xanıma aldığı evi ona, öz tələbəsinə bağışlamasının heyrətini bu gün də unuda bilmir. Bizim bir evimiz var, kənddə durur. İndi istəyirəm onu verim, ya bağçələsinlər, ya nə bilim, kitabxanaca. Verəm deyir ki, yox, özümüz qalacaq, heç kim də qalmayacaq. Və Mircəlal necə oldu? Oğluna aldığı evi mənə verdi qızım. Tələbəsinə, ha. Özü oğlu evdə gözləyir ki, köçsün o evi. Yoldaşı Ayda xanım da oradadır uşaqlarına. O vaxt şairi təəccübləndirən təkcə müəlliminin böyük ürəklə etdiyi xeyirxahlıq yox, həm də evin gəlininin buna etiraz etməməsi olub. İndiki vaxtım olsaydı, gənc ailənin evinə köçməzdim, peşmançılığını gizlətməyən şair, bu unudulmaz xatirəsini Mircəlalın 110 illiyinə həsr etdiyi Xəlvətdə Yanan Şam adlı piyesində minnətdarlıqla qələm alıb. Əsərdə Mircəlal, onun həyat yoldaşı Püstə xanım, oğlu Arif, gəlini Aidanın parlaq obrazlarını yaradıb. Xəlvətdə Yanan Şam. Orada vermişəm mən Ayda xanımın sözlərini, indi oxuyacağım onu. Püstə xanım deyir ki, Mircəlal, soruşdum mən Aydədən, Ayda xanım. Qızım, narahatsan bəlkə o evdən. Biz sizə almışıq, öz evinizdir. Bilirsən, Ayda mənə nə dedi? Mircəlal deyir ki, Ayda ağıllı, kəmallı qızdır, qapıdan girəli öz balamızdır. İndi Püstə xanım davam edir. Gərək yazıçılar yanılmayaydı. Bu Ayda xanım sözləri. Qiyamın haqqı da, qiyam mənim obrazımda adımı qiyam qoymuşam orada. Qiyamın haqqı da dağılmayaydı. Orada mərhəməti bərpa eləmək Mircəlal əmrə nəsib olub tək. O xəlvətdə yanan bir şamdır, tamam, onun dilini. Xəlvətdə yanan bir şam. Ayda İmanquliyeva 20-ci əsrin böyük fikir və düşüncə sahiblərindən biri idi. Xalqının, millətinin adını şöhrətləndirən bir alim, bir ziyalı, bir qadın idi. Ümumittifaq Şərqşünaslıq Cəmiyyətinin üzvü, SSRİ-də Şərq Ədəbiyyatının tədqiqatı üzrə Ümumittifaq Əlaqələndirmə Şurasının üzvü kimi, Azərbaycan şərqşünaslığını yaxın uzaq ölkələrdə yüksək səviyyədə təmsil edib. Bu gün də aktuallığını itirməyən elmi irsi beynəlxalq konfrans və simpoziumların mövzusuna çevrilir. 2009-cu ilin oktyabrında Bakıda Ayda İmanquliyevanın 70 illiyinə həsr edilən Şərq və Qərb, ortaq mənəvi dəyərlər, elmi-mədəni əlaqələr mövzusunda beynəlxalq İbn Ərəbi simpoziumu keçirildi. Thank you.
Bu elmi fəaliyyəti şərq və qərb mədəniyyətinin yaxınlaşmasına, onların mənəvi yaradıcılıq inteqrasiyasına yönələn Azərbaycan aliminin xatirəsinə ehtiram və şərqşünaslıq elmi qarşısında xidmətlərinə hörmət nümunəsi idi və onun beynəlxalq aləmdə tanınmasına bir daha işıq salırdı. Azərbaycan televiziyasında işıqlandıran jurnalist kimi oradakı məruzələr indi də yaxşı yadımdadır. Şərq və qərb elmi mədəni əlaqələrinin nəzəri problemlərini tədqiq edərək şərqşünaslıq elmində yeni mərhələ açan professor Ayda İmanquliyevanın xidmətlərini əcnəbi alimlərin dilindən eşitmək əlbəttə ki, qürur vericiydi. Bu konferanslarda insanlar, alimlər, mütəxəssislər sevə-sevə iştirak edirlər, böyük həvəslə iştirak edirlər və onlar Bakıya gəlirlər. Bəzən hətta biz onları maliyyələşdirə bilməyəndə özümüz, onlar öz hesablarına gəlirlər, iştirak edirlər və Ayda xanımın əsərlərini yenidən və yenidən təhlil edirlər. Mən dəfələrlə eşitmişəm onun haqqında. İstər görkəmli Rusiya şərqşünası Aleksandr Borisoviç Kudelinin, istər Anna Arkadyevna Dalininanın, istər Olga Borisovna Fralovanın, istər digər Ali Firsinskinin və digərlərinin Ayda xanım haqqında ağız dolusu danışıblar. Alimin əsəri ondan sonra qiymətini itirməsin, aktuallığını itirməsin və böyük bir məktəb yaransın ondan sonra və böyük və insanlar, alimlər həmin o mövzunu daha da dərindən, daha da intensiv olaraq işləsinlər. Bu, əlbəttə, mən sizə deyim ki, hər alimə qismət olan bir şey deyil. Ayda İmanquliyeva həm də sevimli həyat yoldaşı, Azərbaycana gözəl övladlar bəxş edən ana idi. İşi gücü, elmi fəaliyyəti ilə yanaşı, ailə, övlad qayğısı da onun üçün əsil zövq idi. Ayda xanımdan Arif müəllimin münasibətlərin. Yəni, onların bir-birlərini nə qədər ülvi, böyük məhəbbətlə sevdiyini görməmək mümkün deyil idi. Hər gün işə onlar birgə gəlirdilər. Arif müəllim burada fizika institutunda laboratoriya müdiri idi, Ayda xanım da burada. Hətta mənim yadımdadır, Ayda xanım Arif müəllim haqqında danışanda belə üzü gülürdü. Üzü nə qədər o xoşbəxt idi ondan. Bunu görməmək mümkün deyil idi. Onun taleyi parlaq idi. Gözəl ailədə doğulmuşdu. Bu ailənin yeganə övladı idi və valideynlərinin sevgi payı tək ona məxsus idi. Bəxti də üzünə gülmüşdü. Halal, ədəbərkanlı bir ailənin övladına qismət olmuşdu. Özü də zəhməti ilə taleyini gözəlləşdirmişdi və bəhrəsini görməkdə idi. Ömrünün şəklənən çağında idi. Hələ nə qədər arzuları, planları vardı. Qarşısına ali məqsədlər qoymuşdu. Onları həyata keçirməkdə israrlı idi. Qəfil gələn ölüm isə heç nəyə baxmadı. Arzularını yarımçıq qoydu. Həyat dolu,
həyat eşqi ilə çağlayan bir xanım, gözəl, göyçək, hələ bütün ömrü qabaqda olan xanım, böyük planları, böyük arzuları olan xanım gözümüzün qarşısında belə vaxtsız dünyasını dəyişdi. Əlbəttə, inanılası deyildi, inanılası deyildi. Çünki heç 52 yaşına da gec, 52 yaşı tamamlamamışdı. İndi fikir verin ki, Arif müəllim belə bir xanımı itirdi. Mən uzun müddət mən Ayda xanıma bənzər xanımlar axtardım. Qeyri ixtiyari, hansısa tədbirdi, haradasa mənim o onun o yerişi, onun o şahanə duruşu, onun o gülüşü, onun o bütün də ideal idi o xanım mənim üçün ideal idi. Ondan geldi, gəl iki övlad qaldı. Cəhərim əlimə bizər böyük. İki övladın ikisi də Müsaadə Azərbaycan xalqının xidmətindədir. Mehriban xanımdır, bizim bənzimizdir. Nərgiz xanımdır, filoloqdur, alimdir. Böyük tədqiqatçıdır, akademikdir. Bu qızlar Allah sağlasın, Allah sağlasın. Müsaadə anasına deyilən ki, o qadın gözəllik simbolu. O, Mehriban xanıma deyilir Müsaadə Dünyamiqəsindəki. Azərbaycanın birinci xanım belə həm gözəlliyi, həm zərifliyi, həm ağırlığı, eləcə dobili. Bu, həm də mərhəməti, bəli, mərhəməti. Anam dünya şöhrətli alim idi. Onun əsərləri bugün də elmi dairələrdə yüksək qiymətləndirilir. Lakin bununla yanaşı o, hər zaman adı böyük hərflərlə yazılan əsil qadın olaraq qalırdı. Onun böyük sevən ürəyi, incə və səxavətli qəlbi var idi. Onun yoxluğunu hər zaman hiss edirəm. Mehriban Əliyeva, Azərbaycan Respublikasının birinci vitse-prezidenti. Onu sevən insanların xatirələri ilə yanaşı, həm də özünü çox sevdiyi qızıl güllər oxşuyur indi ruhunu. Ayda xanım sağlığında Konstantin Simonovun dostu heç vaxt ölmür, o sadəcə yanımızda olmur fikrini tez-tez xatırladırmış. Yanılmıyor. Zaman-zaman anılması, yaddaşlarda hələ də canlı olan xatirələri bunu bir daha təsdiq edir. Təsdiq edir ki, İlahi hükmü dəyişmək mümkün olmasa da, cismani yoxluq da hələ yoxluq demək deyil.